Zelenski Ukraynanın 5 şəhərinə qəhrəman adını verib, dövlət başçısı bu barədə video müraciətində bildirib. Qəhrəmanlarımızı, qəhrəman şəhərlərimizi xüsusi bir adla qeyd etmək qərarına gəldim. Əvvəllər olduğu kimi, onlar növbəti basqını məğlub edəndə, amma buna bənzər bir basqını, başqa bir hücum lakin qəddarlığı ilə ondan az olmayan basqın prezident deyib. Zelenski Xarkov, Çerniqov, Mariupol, Qostomel, Volnovaxa qəhrəman şəhər adlarını verib.